Salam dəyərli izləyicilərimiz, bu gün sizə qol liposuksiyası və qol gərmə əməliyyatı haqqında danışmaq istəyirdim. Bəzi insanlarda genetik olaraq qolların piylənməsi ön plana çıxır. Qolları piyli olan insanlar vizual görüntüdə daha kök görsənirlər, paltar seçimində ciddi çətinliklər yaşayırlar. Qolu qısa geyinmək onlar üçün estetik problemə çevrilir. Bu piylər dietaya və idmana çətin tabi olurlar. Qollarda olan bu tip piylənmə əməliyyatlar rahatlıqla aradan qaldırıla bilər. Qol estetikasının 3 əməliyyat növü var. Birinci əməliyyat növü o insanlara icra olunur ki, onların qolunda artıq piylənmə var, sadəcə dəriləri boş deyil, tarımdır. Bu zaman kiçik dəlik açılaraq qolun bayır hissəsində olan piylər liposaksiya olunub, çıxarılır, qol incəldilir. İkinci növü qolları həm piyli olub, az miqdarda dəri sallanması olan insanlara icra olunur. Bu tip insanlarda qol liposaksiya olunduqdan sonra qol altından aparılan kiçik dəliklə qolun altında olan sallanma kəsilib çıxarılır. Üçüncü tip qol estetik əməliyyatı qolun altından başlayaraq dirsəyə qədər kəsilən xətt vasitəsilə icra olunur. Bu əməliyyat növü ilə həm artıq piylər tam çıxarıla bilir, həm də ki, dəridə olan sallanma tam götürülə bilir. Qol gərmə əməliyyatı əməliyyatxanada icra olunur. Əməliyyat ortalama 1 saat çəkir. Pasient eyni gün evə buraxılır, 5 gün sonra iş həyatına geri dönə bilər. Qol gərmə əməliyyatı zamanı pasientin qoluna xüsusi korsetlər geyindirilir. Bu tikişlərin dartılmaması üçün, dərinin daha yaxşı şəkil alması, oturması üçün lazımdır. Geydirilən bu korsetlərin 1 ay taxılması məsləhətdir. 1 ay içərisində ağır qaldırmaq və ağır idmanla məşğul olmaq olmaz.